Təbib tanınmış rejissor Oktay Əliyevin düşdüyü qəza ilə bağlı açıqlama yayıb. Qurumdan verilən məlumata görə yol nəqliyyat hadisəsi ilə əlaqədar təbibin tabeliyindəki Abşeron rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım briqadaları dərhal əraziyə cəlb edilib. Məlumata görə Mehriban Zəki Sumqayıt tibb mərkəzinin nəzdində olan təcili tibbi yardım xəstəxanasına təxliyə olunub. Ona zəruri tibbi xidmətlər göstərilib. Hazırda reanimasiya şöbəsində müalicəsi davam etdirilir. Vəziyyəti orta ağır olarak qiymətləndirilir. Hadisə nəticəsində xəsarət alan Dilara Əliyevaya yerində ilkin tibbi yardım göstərilib. Hazırda Sumqayıt tibb mərkəzinin nəzdində olan təcili tibbi yardım xəstəxanasına təxliyə edilir.